Azərbaycanda qeyri-sabit hava şəraiti iyulun 8-i gündüzə dək davam edəcək. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Şimal və qərb rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə, xüsusən də Balakən, Şəki, Quba, Qusar, Qazax, Gəncə, Daşkəsən, Kədəbəy, Qarabağ və Şərqi Zəngəzurda yağıntıların leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.